Şunlara aksiyaya koşulmakta məqsədiniz var. Tofiq bəyin qanunsuz həbsinə etiraz eləmək və ona və onun ailəsinə dəstəyimi ifadə eləmək. Çəkin buradan, xəyf edin buranı. Şöyle bir canan gecə qatırsa da bana, eləm üçün. Hadi karıştı. Aksiya. Oradan geçemem kardeş. Ben hiç ne üstünde tuturlar. Adı neydi bunun? Hiç ne üstünde kardeş. Yoldan mı geçemem? Aksiya ne maksadına? O yoldan kesilmişti yasa. Yoldan kesilmişti. Şerefsiz. Aksiye gelmişti. Metin Şamilzade. Aksiye gelmedi Aksel. Ay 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 ay. Çıxan kimi xəbər edin. Çıxan kimi zəng elə mənə. Thank you.
Utanın yere girin öyle. Öyle bir yerinden üstüne hücuma çekirler. Geçirler. Şerefsizler. Mekanet Mahmuzayeva. Mekanet Mahmuzayeva. Kaldır ya, kaldır ya, kaldır ya. Metanet Hamur Zayıf'a. Metanet Hamur Zayıf'a. Akı cephe. Tamam. Azərbaycan Xalq Cəbhəsi Partiyasının özü Mətanət Rzayevada saxlanıldı. Nasıl kalır? Tut buna. Bizim işimize mani olmuyor. Siz Azerbaycan hükümetini neyse harici zirzibil devletlere termin etmeye peşelemsiniz. Mevki alırıq. Mevki alırıq. Yandıra verin değil mi? Sağ olun. Sağ olun.
əvəzinə olur ki, iki gün var etsin. Kim idi? Rüssam İsmail Bəyli də saxlanıldı. Ehtiyatlı ol. Kim idi aparılan? Aparılan. Desən kimsə getdi. Yolda, yolda, başa. Tut. Yandıra mı? Yox. Nigar xanım, Tofiq Yaqubun bu aksiyana xəbəri varmı? Varsa münasibəti necədir? Bugün mən bir rəsmi görüşdə idim. Bugün zəng günümüz idi bizim qanuni. Həmin günüm mən danışa bilmədim bugün ondan. Sabah görüşə gedəcəm. Vəkilin Elçin Sadıqov bugün ondan görüşüb və bildirib ki, səhhətində ciddi problemlər var. Artıq baş gicəllənmələri çoxalıb, baş ağrıları çoxalıb və özü çox halsız hiss eləyir. Və onun həyatı daim təhlükə var. Hər an həyatını itirə bilər və deyib, hətta pilləkənləri belə güclə qalır. Ambusman görüşündən sonra nəsə dəyişibmi? Ümumiyyətlə, görüşünüzə keçib. Ambusman görüşündən o dəyişib ki, yalnız həmin günü Tofiq Yaqubun ailəsinlə əlaqə saxlamağa icazə veriblər. Biz dəfələrlə israr elədik ki, belə istisna halda bu adam acıdır və ailəsi narahatdır. Bizimlə bərabər cəmiyyət də narahatdır. Azadlıq! Tofiq Yaqubun azadlığı! Davam edin, ambusman görüşündən sonra. Ambusman görüşündən sonra yalnız bir şey dəyişik, o da həmin günü ona verilən zəng. Dur, gəldi. Nigar xan, Tofiq Yaqubun qızı deyil mi? Tamam, Tofiq Yaqubun qızıdır. Nigar xan, sən müdafiəmə jurnalistsən. Nigar tutdular. Nigar da aktiraz da. Yavaş yavaş. Getir maşa. Getir maşa.
Ay Allah. O haramsı cəmdəklərin əlimizdən. Haqqımızı alsın, ver baba. Ayaqlarım xəstə, ürəyim xəstə, oğlum güllə yarası alıb, əlidir. Ay insafsız vicdanınız olsun. Kesin, ay kesin. Haramçılar. Bu xalqın, millətin, bax haqqımızı çapıb taladınız. Yaxşı, bu gəlmişik, bura azadlıq sözü, burada nə var? Bunu niyə bax xalqa qoymursun? Gedin orada Qarabağı alın da, bu zilləti orada eləyin. Bizə eləyən zilləti. Gedin orada eləyin, torbamız alınsın. Abziya gelmişim, anı geldim, işlerim de karış koymuyor ki polisler yakına koymuyor. Polisler ve bizim tarafımızda olsun, torpağımızı alınmağına kömək olmaqdansa azadlıq sözü demeye bile koymurlar. Niye bizim o türmelerde ayağım olup, hak üstünde bizim yatanlarımız niye olmalıdır ki? Rəbbim hamısını tutarsın, ya Rəbbim. Allah hürmeti versin bu gün. Daha iki nəfər. Daha iki nəfər saxlanıldı. Özenize çattırıp işte bugün saat 15 sırasında kanserine gidersin. Dostlardan yayımı gören varsa paylaşmağını xahiş edirəm. Bəxtiyar Hacıyev, İsmail Fəyal Bəxtiyar Hacıyev də saxlanıldı. Bəxtiyar idi, hə? Ha, Hacıyev. Bəxtiyar Hacıyev də alınmağa saxlanıldı. İsmail Fəyal Bəxtiyar Hacıyev də saxlanıldı. Daha bir nəfər. Həbs olunub. Məndən Əmir Tonu ilə danışma. Mən də sən deyirəm məndən Əmir Tonu ilə danışma. Gelişinlə məşğul ol. Kimdir? Bizi. Dedi. Təsir qaldı nəsə. Ola da haramçılıqdan başqa, pislikdən başqa nə örgənsin? Nə əşədir? Nə bilim xarab-xarab iyrənc işləri bunlar örgən. Bir qisim cavanlarımız bunu örgənir. Ay balam bu məmurlar bunlara nümunə olmalıdır da o çalıb çapan canavarlar. Haqqımızı Azərbaycan sərvəti hanı neçə milyardlar, milyonlar çalıb çapısız. İndi heç olmasa insafımız olsun, nə olar? Bu milyonları qaytarın xalqa. Nə qədər gecdir? And olsun Allah Taala qismət eləməyəcək sizə də yeməyə. And olsun eləməyəcək. Bu ilin axırı, gələn ilin əvvəli mi? Nəsə qırğınlar, o haramçıların da qırğınlar. Yol açın, zəhmət olmaz. Keçin, Yolun.
şoförlere ehtiyatlı olun. Sesim açın, sesim. Mane olmuyor, kaç şeydi, mane olmuyor. Sanki yapardı. Valla yol Selma. Sevinç Hanım. Sevinç. Al iç. Sevinç Hanım. Robokopsuz olanlar gelsin. Robokopsuz olanlar gelsin. Al iç senden ben. Dedi de boş. Ulan seferin. İçirsen. Sen İçirsen. Bunu tut bana.